Dediyimiz kimi, birinci problem prostat vəzinin iltihab xəstəliklərində, yəni prostatitlərdə ağrıdır. Ağrı nə vaxt olur və nə vaxt yaranır? Ümumiyyətlə, prostat vəzinin problemlərində ağrılar cinsi orqanlardan başlayır. Yəni, prostat vəzinin iltihab xəstəliklərində xayalarda ağrılar əmələ gələ bilər, həmçinin penisdə, cinsiyyət orqanında ağrılar əmələ gələ bilər. Ağrı penisin baş hissəsində ola bilər, penisin digər hissələrində ola bilər. Ağrının xarakteri müxtəlif ola bilər. Məsələn, ola bilər ki, siz hiss eləyəsiniz penisdə ağrı küt formada, daimi, davam edici, yandıran ağrı. Ola bilər ki, müəyyən müddət ərzində, günün müəyyən müddət ərzində sancı şəkildə, spastik, iynə batma kimi hisslər hiss eləyə bilərsiniz cinsiyyət orqanının müxtəlif nahiyələrində, həmçinin xayalarda. Məsələn, görürsünüz, bizə müraciət edən xəstələr gəlirlər xayada ağrılar şikayəti ilə, yoxlayırıq. Təbii ki, burada ultrasəs müayinəsi və xayalarda aparılan müayinələr və digər analizlərdən sonra məlum olur ki, orqanlarda, yəni xayalarda ciddi bir problem yoxdur. Ümumiyyətlə, orqanik patoloji aşkarlanmayıb, amma xayalarda ağrı var. Ağrı xayalarda bir tərəfdə, hər iki tərəfdə irradiasiya eləyə bilər. Xayalarda küt ağrı ola bilər, sancı şəkildə ağrı ola bilər, impuls şəkildə, sanki şimşək çaxması kimi, ildırım vurma kimi, belə deyək, ani tok vurma kimi ağrılar hiss eləyə bilərsiniz. Bu ağrılar xayalarda iynə batma hissi kimi ola bilər, həmçinin yayılmış ola bilər və digər ağrılar deməli, qasıq nahiyəsində əmələ gəlir. Qasıq nahiyəsində yayılmış və ya küt ağrı, daimi ağrı və yaxud da müəyyən müddətdə belə deyək, qısa müddət ərzində, gün ərzində bir neçə dəfə təkrarlanan ağrı ola bilər. Ağrı uzun müddətdə ola bilər, xəstəni yora bilər, xəstəni narahat edə bilər. Ağrı qısa müddətdə ola bilər, fasilələrlə ola bilər. Bundan əlavə, prostat vəzi problemlərində ağrılar müxtəlif nahiyəyə, biz buna tibbi dildə irradiasiya deyirik, sinir yolu ilə ağrı irradiasiya edir müxtəlif nahiyələrə. Beldə ola bilər həmçinin ağrılar, büzdüm nahiyəsində ola bilər, aralıq nahiyəsində ağrılar ola bilər. Yəni, aralıqda siz küt ağrılar hiss eləyə bilərsiniz, sancı şəkildə ağrılar hiss eləyə bilərsiniz. Ağrılar ola bilsin ki, deməli, digər orqanlara, məsəlçün, budun iç tərəfinə və yaxud da qasıq nahiyəsi, bel nahiyəsi, həmçinin paralel eyni vaxtda həmçinin cinsi orqanlara da vura bilər, yayılmış ola bilər. CD ifrazından sonra ağrılarda azalma və ya artma müşahidə oluna bilər. Adətən görürsünüz, pasiyentlər bizə müraciət edirlərkən, dedikləri şikayət olur ki, orqazmdan sonra ağrılar baş verir. Yəni, boşalmadan sonra ağrılar olur. Bu ağrılar kanalda, cinsiyyət orqanının baş hissəsində, xayalarda, aralıq nahiyəsində sanki yandırıcı, deşici ağrılar kimi hiss oluna bilər. Bəzən görürsünüz, hətta bu cür olmur. Bəzən xəstələrdə, deməli, aralıq nahiyəsində elə bir qarışqa gəzmək hissi kimi olur. Ağrılar bəzən görürsünüz, kanalda yandırma kimi əlamətlər olur. Bununla bərabər prostat vəzinin iltihab xəstələrindən asılı olaraq, iltihabın ağırlığından asılı olaraq, kişinin immunitetindən asılı olaraq ağrıların xarakteri də dəyişə bilər. Ağrı yüngül formadan ağır formaya qədər müxtəlif formada deməli, özünü göstərə bilər. Görürsünüz ki, bəzən xəstələrdə ağrılar aralıq nahiyəsində olur, amma hətta aralıq nahiyəsində ağrı olmaqla bərabər bəzi xəstələrdə aralıq nahiyəsində dərinin özündə sanki qaşınma, qıcıqlanma hissi, qarışqa gəzmə hissi olur. Xəstələr ümumiyyətlə daimi həmin nahiyəni qaşınma hissi olduğunu qeyd edirlər. Bu da həmçinin prostat vəzinin iltihab xəstələrində, xroniki prostatitin kəskinləşməsində, həmçinin xroniki prostatitlərdə baş verən hallardır. Ağrılardan əlavə kişilərdə, xroniki prostatitlərdə həmçinin infeksion olmayan, həmçinin infeksion olan prostat vəzinin iltihab xəstəliklərində kanalda, cinsiyyət kanalında baxmayaraq ki, bu cinsi yollarla yoluxan infeksiya deyil, prostat vəzinin iltihab xəstəliyidir, müxtəlif yollarla yoluxan və yaxud da qeyri-infeksion, təbii ki, durğunluq və başqa səbəblərdən yaranmış prostat vəzinin iltihab xəstəliklərdir. Bu zaman görürsünüz, sidik kanalında kişilərdə problemlər yaranır. Kanalın iltihabı kimi hallar nə vaxt ki, uretritdə, yəni iltihab vəziyyətində olur, kanalda yandırma, göynəmə, hətta axıntı halları baş verir. Həmçinin prostatitdə də burası gələ bilər. Ona görə, deməli, cinsi yoluna yoluxan infeksiyaların əlamətləri ilə bərabər xroniki prostatit əlamətlərində də həmçinin sidik kanalında qarışqa gəzmək hissi, ağrı, yandırma, göynəmə, sidik ifraz zamanı ağrının azalması və ya əksinə artması halları müşahidə olunur. Bunlar da deməli, prostatit, xroniki prostatitin əlamətləridir.